Ötən gün Azərbaycanın müxtəlif bölgələrindən gəlmiş şəhid ailələri toplaşaraq etiraz aksiyası keçiriblər. Onlar ev növbəsində olduqları halda mənzillə təmin edilmədiklərini bildirib, eyni zamanda Yaşat Fondundan olan şikayətlərini dilə gətiriblər. Verməyə ev növbəsindəyim. Deyirəm gəlmişəm, may ev keçirələrdə qalıram, bu oğlum da epilepsiya xəstəsidir. Ma deyir təzələrə verilir, köynələr hələ dayandırılıb. Deyirəm niyə? Deyir prezidentin əmridir. Prezident elə əmr edir. Hansı quruma gedirik? Hansı quruma gedirik? Köynələrə yaxınlar. Təsək köhnə. Yaşat fondu bizə deyir ki, prezident sizə 500 manat verir. Sizə yardım eləyə bilmərik. Əgər prezident bizə 500 manat verirsə, bizim tələbimiz odur. Yaşat fondu bizə sənət versin ki, mən onu verə bilmərəm sizə. Sənət əsasında olsun. Məsələ ilə bağlı Yaşat Fondu tərəfindən kanalımıza mövqe bildirilib. Stat. Yaşat Fondu 2020-ci ilin 8 dekabr tarixində ölkə başçısının müvafiq fərmanı ilə Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar 50 müəyyən edilmiş şəxslərin və şəhid ailələrinin sosial müdafiəsi sahəsində dövlətin həyata keçirdiyi tədbirlərə əlavə dəstək vermək üçün təsis edilib. 1-ci Qarabağ müharibəsi şəhid ailə üzvlərinin və əlillərinin müraciətləri 2021-ci ilin mart ayından etibarən qəbul edilir. Bugünə kimi 1-ci Qarabağ müharibəsinin şəhid ailə üzvlərinin minlərlə müraciətləri təmin olunub. Narazılıq üçün fonda yaxınlaşan şəhid ailə üzvləri arasında Yaşat Fondu tərəfindən müxtəlif istiqamətlər üzrə dəstək göstərilənlərin sayı da kifayət qədərdir. Fonda yaxınlaşan hər bir şəhid ailəsi üzvü və müharibəliləri istər fondun əməkdaşları, istərsə də fondun rəhbərliyi tərəfindən qəbul edilərək problemləri dinlənilir və fondun səlahiyyətləri çərçivəsində dəstək göstərilir. Fonda edilən müraciətlər ehtiyacların prioritetliyi nəzərə alınmaqla növbəlilik prinsipi ilə sıralanır. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanının 3.3-cü bəndinə əsasən ehtiyacların prioritetliyi müvafiq dövlət orqanlarından, qurumlarından və müraciət edən şəxsdən əldə edilmiş məlumatlar nəzərə alınmaqla qiymətləndirilir. Müraciətin ilkin və ya təkrar olması, müraciət edən şəxsin maddi vəziyyəti, orta aylıq gəliri, himayəsində az yaşlı uşağın olması, ailədə əmək qabiliyyətli şəxslərin sayı, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar dövlət təltiflərinin olması, dövlət tərəfindən digər dəstək tədbirlərinin göstərilməsi nəzərə alınır. Fond tərəfindən dəstəyin göstərilməməsi ilə bağlı narazılığını bildirən şəxslərin müraciətlərinin təmin edilməsi üzrə siyahını təqdim edirik. Şəhid Məhərrəm Həsənovun anası Qumru Həsənova müalicə və psixoloji dəstək xərcləri 2320 manat 38 qəpik. Şəhid Vaqif Həsənovun həyat yoldaşı Zemfira Həsənova müalicə və psixoloji dəstək xərcləri 2079 manat 10 qəpik. Şəhid Ələsgər Abbasovun həyat yoldaşı Güldanə Abbasova müalicə və psixoloji dəstək xərcləri 540 manat 76 qəpik. Şəhid Gündüz Əliyevin həyat yoldaşı İlhamə Məmmədova müalicə və psixoloji dəstək xərcləri 256 manat 70 qəpik. Şəhid Nazim Süleymanovun həyat yoldaşı Rəfiqə Süleymanova müalicə və psixoloji dəstək xərcləri 1096 manat 39 qəpik. Şəhid Rasim Sadıqovun həyat yoldaşı Şəhla Əhmədova məişət şəraitinin yaxşılaşdırılması 1500 manat. Şəhid Əli Rəcəbovun həyat yoldaşı Raziyə Rəcəbova məişət şəraitinin yaxşılaşdırılması 750 manat. Şəhid Etibar Qafarovun həyat yoldaşı Mətanət Qafarova məişət şəraitinin yaxşılaşdırılması 1500 manat. Şəhid Mətləb Ağayevin həyat yoldaşı Bəhliyə Ağayevə məişət şəraitinin yaxşılaşdırılması 1500 manat. Şəhid Rüfət Məmidovun həyat yoldaşı Nabat Məmmədova məişət şəraitinin yaxşılaşdırılması 1500 manat. Şəhid Səfər Lətifovun həyat yoldaşı Sahibə Lətifova məişət şəraitinin yaxşılaşdırılması 750 manat. Şəhid Rahib Novruzovun həyat yoldaşı Nurəngiz Novruzova müalicə və psixoloji dəstək xərcləri 1341 manat 27 qəpik. Məişət şəraitinin yaxşılaşdırılması 500 manat. Şəhid Fikrət Şükürovun həyat yoldaşı Zəminə Mustafayeva məişət şəraitinin yaxşılaşdırılması 1500 manat. Şəhid Cəfər Cəllovun həyat yoldaşı Sənəm Cəllova məişət şəraitinin yaxşılaşdırılması 1500 manat. Müalicə və psixoloji dəstək xərcləri 1654 manat 92 qəpik. Şəhid Samir Həsənovun anası Məlahət Xitari müalicə və psixoloji dəstək xərcləri 735 manat 62 qəpik. Şəhid Lətif Sultanovun həyat yoldaşı Gülşən Sultanova məişət şəraitinin yaxşılaşdırılması 1500 manat. Şəhid Rasim Cəfərovun həyat yoldaşı Zülxumar Cəfərova məişət şəraitinin yaxşılaşdırılması 750 manat, müalicə və psixoloji dəstək xərcləri 189 manat 81 qəpik. Şəhid Nazim Hüseynovun həyat yoldaşı Nazlı Hüseynova məişət şəraitinin yaxşılaşdırılması 1500 manat. Şəhid Telman Səfxanovun həyat yoldaşı Səadət Səfxanova müalicə və psixoloji dəstək xərcləri 688 manat 86 qəpik. Şəhid Sadıq Hüseynovun həyat yoldaşı Nəzakət Bəşirova məişət şəraitinin yaxşılaşdırılması 1500 manat. Şəhid Namiq Allahverdiyevin həyat yoldaşı Zeynəb Xatın Allahverdiyeva məişət şəraitinin yaxşılaşdırılması 1500 manat. Statın sonu.